27 sentyabr 2020-ci il. Düz 2 il əvvəl bugün Ali Baş Komandanın əmri ilə Azərbaycan əsgəri düşmən tapdağında olan gözəl Qarabağımızı azad etmək üçün Qarabağ müharibəsinin ikinci mərhələsinə başladı. Cəmi 44 günü Azərbaycan cəngavərləri, mərd oğulları torpaqlarımızı düşməndən azad edib, üçrəngli bayrağımızı Şuşada ucaqdı. Müharibə qansız, qadaqsız olmur. Bu döyüşlərdə 3000 mərd oğullar şəhid olub şəhadətə yüksəldi. Onların haqqı ödənməz və tarix boyu xatirəsi ürəyimizdə qalacaq. Allah məkanlarını cənnət, ruhlarını şad eləsin. Amin.